Xəbər verdiyimiz kimi, müğənni Kərim Abbasov məclislərin birində fonoqramla ifa etdiyi üçün dövülüb. Hadisə bir neçə gün əvvəl baş verib. Məsələ ilə bağlı ifaçı heç bir açıqlama verməyib. Bugün isə Kərim fonoqram oxuması iddialarına cavab olaraq video yayımlayıb. Görüntüdə Kərimin canlı oxuması əks olunub. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin mətbuat xidməti məsələ ilə bağlı açıqlama verib. Bildirilib ki, sentyabrın 10-unda axşam saatlarında paytaxtın Nizami rayon ərazisində yerləşən çatdıq sayalarından birində baş vermiş insidentlə bağlı qarşılıqlı şikayətlər əsasında ərazi polis orqanında tədqiqat araşdırması başlanılıb. Tərəflərin ərizə və izahatları alınıb, xəsarətlərin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertiza təyin olunub.